569 marşrutun cəmatında gel qalanlar da yerdə qalır. Masazırda, Masazır böyük bir yerdir, Masazır kəndi. Amma deyək, bax bu yağışda, havada cəmat qalır çöldə. Qapı da açıq, belə marşrut gedir. Yoldan deyil, qardaş, bu marşruttan. Yoldandır, marşruttan deyil. Marşrutun böyüyünü də vermək istəyir. Sabah bunun qarı var, gəlməkdə var. Burada balaca maşındır, qıraqlar var. Arvad uşaqda, adam minə bilmir, yaxın gedə bilmir. Dədiyim mən, yolumuz da gündə. Maşın heç bilim deyil, maşın var, amma maşın bu yola görə vermirlər. Burada taksilər qulur, Cantepeyə qədər 1 manata, 3 manata aparırlar demək olar ki. Amma Memar Əcəmi stansiyasından tıxac olmadığı anda 1 manata, tıxac olduğu saat 5-dən sonra bütün taksilər manat yarıma Masazıra gətirir. Birinci dönən ki, Masazır körpüsünə çatanda Azar Aras Marketin yanına qədər və yaxud da yuxarıya Yeni Bakı ətrafında avtobusda 525 gəlib işte. Qalan cəmaat isə ya ayaqla burada hərəkətdədirlər. Avtovağzaldan Masazır istiqamətində 21 kilometr, 11 kilometr yoldan 4 kilometr demək olar ki, asfalt qalanları bərbad haldadır. Ona görə də bura doğru dürüst marşrut verilmir. Bu yol idarəsini, Sumqayıt yol idarəsi, deyilər Sumqayıt yol idarəsini, Sumqayıt yol idarəsi atır Bakı yol agentliyinə. Bakı yol agentliyi dedi ki, bu icra və icra Abşeron rayon icra hakimiyyətliyidir. Yəni hər kəs necə ki, mətərəm prezidentimizdir ki, bələdiyə atır icranın üstünə, icra atır bələdiyənin üstünə, ikisi də əlbir olaraq deyir, bu işləri yerinə yetirməməkdə qaçırlar. Əziz tamaşaçılar, 569-cu marşruttayıq, 11 kilometr yolda Bakı Avtovağzalından Masazır yolu boyu. Yolun bərbat halda olduğuna baxmayaraq, bərbat halda da ona görə də bizim yolumuzu düzəltmirlər, bu xalq bax belə əziyyət çəkir.